Mən Bayrov Sami İmdadoğlu, bugün sosial şəbəkələrdə yayılmış videoyla bağlı müraciət edirəm. Qeyd etmək istəyirəm ki, videoda bizim xalqa, xüsusilə deyək ki, oradakı kasıb təbəqəyə toxunulmuş sözlər olub. Ona görə ümumiyyətlə xalqımızdan üzr istəyirəm. Elə bir məqsəd olunmamışdı. Maşın mənə məxsus deyildir. Video qısa olaraq paylanılıb. Təşəkkür edirəm bir daha. Bir daha da üzr xalımı qəbul edəsiniz.